Müxtəlif modeldə 662 traktor, KAMAZ markalı 341 yük maşını, Sampo markalı 50 kombayn və KAMAZ şasisi üzərində quraşdırılan 23 ədəd vaxt avtobusu. Bu texnikalar ötən il Gəncə avtomobil zavodunda istehsal edilib. Onlara, xüsusən də iri qabaritli və müxtəlif gücə malik traktorlara və yük maşınlarına hər yerdə ehtiyac var. Gəncə avtomobil zavodunda rəqabət qabiliyyətli istehsala həyata keçirilən traktorların, yük maşınlarının və avtobusların satışı daxili və xarici pazara həyata keçirməklə yanaşı, həmçinin bu texnikalar işğaldan azad olunmuş Qarabağımızın dirçəldilməsi istiqamətində həyata keçirilən layihələrdə də geniş istifadə olmaqdadır. Zavodun məhsulları Qarabağ və Şərqi Zəngəzurda aparılan tikinti və bərpa işlərində istifadə olunduğuna görə vətən müharibəsindən sonrakı dövrdə istehsalı artıb. 2022-ci ildə burada müxtəlif modeldə 587 traktor yığılmışdısa, 2023-cü ildə istehsal 12,7% artıb. Müəssisəmizdə böyük qabaritli, böyük ölçülü və böyük qüvvə gücə malik olan Belarus traktorlarının 25-50 markalı traktorların, 25-20 markalı traktorların yığımı həyata keçirilmişdir. Bu böyük qabaritli traktorlardır. Bildiyiniz kimi bu traktorlarda əsasən indi Qarabağın azad olunmuş torpaqlarında daha effektlidir. Çünki onların həm gücü, həm işləmə qüvvəsi, həm at qüvvə, çəkim at qüvvəsi daha böyük olduğuna görə onlar indi hal-hazırda Qarabağ, azad olunmuş Qarabağ torpaqlarında fəaliyyət göstərirlər və bu da bizi sevindirir təbii ki. 2024-cü ilin ölkəmizdə Yaşıl Dünya naminə həmrəliyi ilə elan edilməsi Gəncə Avtomobil Zavodu üçün də yeni sifarişlər vəd edir. İstehsalat Birliyi ekoloji baxımdan təmiz olan elektrobusların yığımına hazırdır. Bunun üçün zavod sərnişin daşıyıcı şirkətlərlə danışıqlar aparır. Da həm Azərbaycanın bu layihəsində töhfəmiz vermiş olarıq, həm də müəssisəmizin fəaliyyəti daha da genişlənər. Ona görə də hesab edirəm ki, bu elektrobusların yığımında əgər hansısa tələbat olarsa, ehtiyac olarsa, müəssisəmiz elektrobuslara olan tələbatı yerinə yetirmək üçün istənilən modeldə elektrobusların yığımını həyata keçirməyə qadirdir. Gənc Avtomobil Zavodu ixrat coğrafiyasında genişləndirməyə çalışır. Hazırda Türkiyə, Gürcüstan, Orta Asiya ölkələri ilə danışıqlar aparılır. Xalik Qurbanlı, Fuad Quliyev, Kamil Eldaroğlu, ATV Xəbər.